İkinci Ali Mektebe dahil olur, Devlet Üniversitesi'ne. Ve bugün bana aydındır ki, hele o vaxta aydın oldu ki, bu adam edebiyatı sevdiğinden, edebiyata marah gösterdiğinden ikinci defa sənətlerini Devlet Üniversitesi'nin Filologiya Fakültesi'ne verir ve dahil olur. Deməli, Həmid müəllim görkəmli pedagog, alim, yazıcı, dramatur, jurnalist, tərcüməçi və həm də gözəl insandır. Bacarıqlı və nüfuzlu müəllim Əliyev Həmid Fərhədoğlu, Həmid Arzulu bizim doğma respublikamızda, Naxçıvan Respublikasında müəllim ailəsində dünyaya göz açıb və bu peşəyə uşaqlıqdan bağlanıb, bu peşəyə uşaqlıqdan könül verib. O, ədəbiyyata olan həvəsini hələ 60-cı illərdə mən duymuşdum. Lakin sonra Həmid müəllimin yuxusuz gecələri, gərgin əməyi sayəsində onun Naxçıvanda tanınmasını gətirib çıxardı. Həmid Arzulu bir tarixi dil müəllimi kimi pedagoji kadrların yetişməsində çox böyük əməyi vardır. Hüseyin Almanın qeyd elədi ki, Həmid müəllim iki dəfə Almanya Demokrat Respublikasında olmuş, Azərbaycan nümayəndəsini iştirak etmiş. Və Alman poeziyasının Azərbaycan dilinə tərcüməsi prinsiplərinin ölçüsündə müharibə var. Həmid müəllimin Alman dilindən, Alman şairlərindən etdiyi tərcümələr diqqətə şayandır, diqqətə layiqdir. Həmid müəllim sözə həssaslıq dayanışan, sözə qədri qiymət verən gələn dostumuzdur. Dahi şairimiz Səməd Vurğun şeir ki, sözün ruhunda gizlənmiş bütün dahilərin eşqi sözün qəlbində sakindir, yerin eşqi böyümüş. Şeir babamız Füzuli isə özünün söz rədidi qəzəlində sözə həssaslıqla yanaşmağı, sözün qədri qiymətini bilməyi, sözü yerli yerində işlətməyi gələn dostlarımıza tövsiyə etmişdir. Cəzənin də qəzəli deyəcək. Xalqa ağzın sirrini hərdən qılır ishar söz. Bu nə sirridir ki, olur hər nəfsə yoxdan var söz. Artıran söz qədrini, sidq ilə qədrini artırar. Kim nə miqdar olsa, eylər əhlin olmayın, qar söz. Ver sövə əhiyav ki, tutduqsa səni xafi əcəl, edə olsa ət səni bu uyudan bidar söz. Ben fikirleşen, o bize sözdür ki, adamın ölüm yuxusundan ayrılır, ölümden klas edilir. Bəli, bir haşiye çıkıp, bir kocanı təksirli bilip, ondan şikayet edirlər, hükmüdar, padişah kocanın təksirini, sülta çarpını görüp ona ölüm hükmü verir. Hükmedir ki, koca asılsın. Kocaya son söz verirler. Koca, bəlkə sözünü qadın var. Koca deyir ki, padişahın həddir könüllər almağa, göstərər hərdən niqab-ı qeyindən söz. Olmayan qəfhası bəhri mərifət arif deyil, kim sədəf tərkibi təndir görür şəhbar söz. Ey Füzuli, izzətin çox sirlər qədinəsinin sinli kimi çapa düzən sənətkarlarımızdandır. Mənə çox xoşdur ki, bugün peşə yoldaşının bir müəllimin haqqında danışıram. Onun yazıcılığı, dramaturgluğu, tərcüməsi bir dərəcə qalsın. Həmid müəllim gözəl müəllimdir. Mən Həmid müəllimin təsimləşmənin üstündə işlədiyi dövrünün gülü, çiçəyi solmaz. Sənin kimi həyatda barlı, balban tapılmaz. Həmid müəllimin bütün rayonlarımızda, respublikamızda
meyveler var, ders dediği şagirdler var ve tercümanlaştırma enstitüsünde bir müellim gibi, bir harici dil müellimi gibi meşgul olduğu, yetiştirdiği müellimler çoktur. Hamit müellim, icazə verin, sizi bu aziz gününüzde, ömrünüzün 60 yılında samimi kalpten tebrik edin. Size can sağlığı, uzun ömür ve yaratılığınızda büyük büyük müvaffakiyetler arzulayın. Təsmimləşmə üstündə müəllim işləyən vaxtı mən də şəhər məktəbində işləyirdim. Onda lap gənc vaxtımızı direktor əvəzi işləmişəm, direktor işləmişəm, dərsdən işləyən vaxtı. Həmid müəllimin onda mənə böyük köməklər olur. Ümumiyyətlə, pedagoji işdə böyük köməkli olur. Ona görə mən Həmid müəllimə çox minnətdarım. Həmid müəllim haqqında çox sözlər demiyorlar. Həmid müəllim həm şairdir, həm dramaturqdur, həm müarifçidir. Həmid müəllim arada bir konsomol sıralarına gedən vaxtı, yəqin ki, Həmid müəllim orada nə isə, necə deyər, öz xarakterinin uyğun yer tapa bilmədiyinə görə, yenə də onun özü çətin, şərəfli, gözəl peşəsinə qalmışdır. Müəllimlik peşəsinə qalmışdır. Həmid müəllim indi təşkilləşmə institutunda həm müəllim, həm də müavin işləyir. Həmid müəllim demək olar ki, müəllimlərə həmişə yaxından kömək edən bir şəxs olubdur. Özü də Həmid müəllim institutu qutarandan sonra 13-ci dəfə o ədəbiyyat sahəsində qayıtmağı, onu yəqin ki, Arazın tam sahəlində olmağı onu qaytardı. Bərakın bəli kəndi. Həmid müəllim instruktorundan sonra o istedadına görə hər bir yerə gedə bilər. Ancaq Həmid müəllim öz doğma kəndinə qayıtmışdı. Mən bugünkü gənclərə, şəxsən öz tələbələrimə, şagirdlərimə, bax, belə həyat yolu artırır. Arzu edirəm ki, bax, siz də belə şərəfli, peşənin sahibi olan müəllimlərin ehtimatınızı zorundasınız. Çünki burada əyləşəndən nəşəriyyatın demək olar ki, bir nəsəsi, mən şagirdlərimi gətirmişəm ki, qoyub belə günləri görsünlər. Və baxsınlar ki, doğrudan da, indiki şəraitdə, belə bir vəziyyətdə, mən sizə bir şey deyərim ki, demək, haradaysa 80-ci ildən bu yan tərəfə, demək, 93-cü ilə qədər, heç bir vaxtı yübleylərin keçirilməsində heç imkan yox idi. Hər yerdə çaxnaşma, atışma, nə bilim, cürbəcür başqa-başqa hərəkətlər. Bax, bu asudə vaxtı belə gözəl şəraiti yaradan bizim hörmətli prezidentimiz Heydər Əliyev sahibidir. Biz bəli, ona da minnətdarıq. Allah onu da, necə deyərlər, ömrünü o qədər uzatsın ki, bizi tam qara günlərdən qurtarsın. Həmid müəllim. Mən də sizə onu arz edirəm ki, inşallah 100 illiyində Şuşada olasan, Şuşanı görəsən. Sağ olun. Süzüb gəlir suyumuz, Türk oğluyuq, ulu türkdür soyumuz. Hərəmizin öz dövləti olsa da, torpağına hərə bir ad qoysa da, Azərbaycan, Türkiyə adlansa da, bir qaynaqdan süzüb gəlir suyumuz, Türk oğluyuq, ulu türkdür soyumuz. Haydi desək ki, yəhərlənər qıratlar, yaraqlanar çoruqlar, fəratlar, ayranmaz bizi daha o yadlar.
bir kaynaktan süzüp gelir suyumuz. Türkçe oluyor kulu Türk'tür soyumuz. Rehberimiz Seyder Baba Atatürk bize hastır bu daliç böçlüç. Biz Beyazıt Şah İsmail Çöçlüç. Bir kaynaktan süzüp gelir suyumuz. Türkçe oluyor kulu Türk'tür soyumuz. Bu kardeşlik gol ebedi var olsun. Tanrı bize zaferlerde yar olsun. Bu birlikte düşmenimiz kar olsun. Bir kaynaktan süzüp gelir suyumuz. Türkçe oluyor kulu Türk'tür soyumuz. Hürmetli yoldaşlar, aziz mehriban dostlar. Hamit Məlim hakkında Şeynalı Məlim geliş maruz elədi, onun tercüme halini, onun işini qeyd elədi. Mən Hamit Məlim hakkında kısa danışacağım. Yani biz çok şükür edirik ki, Hamit Məlim bugün müəllimləri də yada salanlar var. Bugün müəllimlərə də bir duaya var. Bilmirəm, sizin indiyə qədər yaşınız, il dönümünüz qeyd olunur, olunmuyor. Olunmuyorsa bu bir sizin üçün bayramdır, eyni zamanda bizə görə də bayramdır. Çox şükür edirik ki, müəllimləri yada salıblar. Hamit müəllimin bütün ağır zəhmətinin nəticələri, onun yazdığı, mən sənət əsəri deyirəm, sənət əsərləri, onun hekayələri, povestləri, dramları öz oxucuları tərəfindən, öz dostları tərəfindən sevə-sevə oxunub və oxunmaqdadır. Mən Həmid müəllim ilə bir tanışdığım onun Naxçıvan nəğmələri kitabında səhv eləmirəmsə 69-cu ilin axırındadır. 69-cu ildə Naxçıvan nəğmələri kitabında Günəş də bizə yaxındır. Deməli, hekayəsi ilə Həmid müəllimi tanımışam. Daha doğrusu, Həmid müəllimin yazısından, Həmid müəllimin əsərindən bir ilham almışam. Mən də ağlım kəsəndən, bir qələm götürəndən Həmid müəllimi özümə bir axsaqqal, bir müəllim, sənət yolunda bir Həmid arzulu müəllimi özümə bir, necə deyim, mayaq eləmişəm, bir işıq eləmişəm. Həmid müəllimi arzulu ləqəbini qəbul edəndə mən güman edirəm ki, onun qəlbində milyon-milyon arzular yatır. O, hər bir arzuda onun bir min niyyəti olub. Bir niyyətində isə onun min arzusu olub. Həmid müəllim, o arzularından biri inşallah bugün həyata keçir. Yəni, öz həmkarlarınızı, öz oxucularınızı başınıza toplamışsınız. Bu, sizin üçün, eyni zamanda bizim üçün bir fərqdir. Böyük Sərkərdə Amir Teymurdan bir söz, belə bir söz qalıb ki, mən öləndə mənim müəllimimin ayaqları altında dəfn edim. Yəni, Amir Teymur üçün Sərkərdə müəllimə böyük qiymət verirdi. Mən Hamit Valına yəni bir sözü atmışdım. Mən şey edəmirəm, yəni bizim olaraq. Bir sözlə sözümü tamam edəmək istəyirəm, bir şey edəm, sözümü tamam edəmək istəyirəm. Və Hamit Valına uzun ömür, can sağlığı var bu dönəm. Arzu edirəm ki, onun ömür yolu daha uzun olsun, daha geniş olsun. 60 yaşlı aqsaqqalım, icazə verin, mən söz alım. Təbrik edim sizi bugün, bir dostluğu yada salım. Bugün ad günündür, əziz həmkarım. Mən yazmaq ilhamın sizdən almışam. Sən alim, mən isə sadə müəllim. Nə edim yazmaqda, daha qalmışam. Gəlib bayramına sənin dostların, yorulmaq bilməsin qəlbin, qolların.
60 yaş nedir şu ay Hamit Mallim? 100 ilde koyarsın ömür yolları. Sizi tanış edin Hamit Mallim. Müəllim Əli, qadağalı ata Əli, müəllim Əli, məhəbbətli ana Əli, el Əlidir, elm Əlidir, torpaq kimi hərarətli, ürək kimi hərarətli, müəllim bu qəlbi, həyəcanlı, narahatdır. Kainata sığışmayan, neçə-neçə günəş yanan, dərş olunmaz kainatdır. O bu qəlbin qürurunu of demədən sənə verir, mənə verir. Of demədən sənə verir, mənə verir. Gecələri, gündüzləri özgələr tək, qut içindən döşəklərdə rahat-rahat yatmır müəllim. Qəzəblənib coşdadır o, kükrəyərək daşdadır o. Üzə duran, söz qaytaran nankörləri, dədəlləri ürəyindən bir dəfələr çıxararaq atmır müəllim. Sənin kimi səxavətli, ali cənab, nədib insan, dehər də var. Yolumuzda qar etdiyin otelləri, ağac kimi cadar-cadar, qırış-qırış o əlləri, o müqəddəs əməlləri kim unudar? Yer üzündə fizdanı pak, əməyi pak, arzusu pak, əməli pak. Təmizlərdən milyon dəfə sən təmizsən. Möcüzədir ləyaqətin, möcüzədir məhəbbətin, sədaqətin. Yarat müəllim, yaradanlar ölməz olur. Yaşat müəllim, yaşadanlar ölməz olur. Millətimin qeyrəti də, neyməti də sənin ata əlindədir. Millətimin isməti də, izzəti də sənin ana əlindədir. Bu torpağın gələcəyi də, qüdrəti də sənin o pak əməyində, əməlində qələm tutan əlindədir. Rəhbər Əskərov, Göydərov təməkkəli sakin. Hörmətli yubiley iştirakçıları, hörmətli Həmid müəllim, hörmətli qızlar müəllimə, hörmətli Seynar müəllim. Bugün bildiyiniz kimi biz Həmid müəllimin 60 illik yubileyinə toplanmışıq. Bu çox böyük əlamətdar bir dövrə təsadüf eləyir. Yəni bildiyiniz kimi bugün Milli Dirsəliş gününü də biz qeyd elədik. Buna görə mən çox sevinirəm. Buna görə ki, mənim müəllimim olan Həmid müəllimin də 60 illik yubileyi bugün qeyd olunur. Ona görə də bugün, bəli, bir də ona görə mən sevinirəm ki, müəllimin, Həmid müəllimin bugün yubileyinin qeyd olunması ona görə əlamətlərdir ki, bəli, müəllim adı həmişə yüksək olub, yüksəklərdə qeyd olunub, şərəfli olubdur. Bu baxımdan Həmid müəllimin də yaradılıq çox böyükdür. Mən artıq söz demək istəmirəm. Mən Həmid müəllimə onu bildirmək istəyirəm ki, Həmid müəllim, gələcək işləriniz uğurlu olsun və bir daha sizə ən xoş və ən səmimi arzularımı yetirirəm. Və bununla yanaşı Həmid müəllimin mən bir ziyalı şeirini demək istəyirəm, çünki ziyalı şərəflidir, böyükdür. Deyir, işıqla yoğrulan bir adı vardır, zülməz zəkaları nura çıxardır. O simurq quşudur, o xilaskardır, talih yollarına qonar ziyalı. Sirli dünyası var, çalğın ürəyi, qurup yaratmaqdır fikri, diləyi, narahat həyatı halal sürəyi, müqəddəs şam kimi yanar ziyalı. Ülfətdə, xislətdə, dünyada təkdir, qaynardır, həlimdir, sərtdir, ipəkdir. Desələr vətənə qurban gərəşdir, valla qurbanlığa dönər ziyalı. Bar verər, bu bardan əylər başı, kitablar həmdəmi qələm sirdaşı,
heç vədə sındırmaz dostu, qardaşı nadan tənəsindən sılar ziyalı. Torpağa məhəbbət siqlətindədir, millətə səadət xislətindədir, düşmənə nifrəti hikmətindədir, vulkan tək püskürər, sönər ziyalı. İstəsən gözündən sənə nur verər, göyləri fəth edən bir şuur verər, muti mənliyinə o qürur verər, ömrünü ərmağan sanar ziyalı. Desələr bu yurda bir məbəd dişdir, desələr bu elə süd arxı çəşdir, desələr dağlardan əzəmət gətir, fəhrət tək qayalar yonar ziyalı. Arzulu, az çalış yazmasan da, bir çox mətləbləri yazanmasan da, aşkar yuxuları yazanmasan da, fəqət eyhamını qanar ziyalı. Hörmətli Gübrə iştirakçıları, hörmətli Həmid müəllim, valla ədəbiyyatdan bildiyim ən dəyərli, ən qiymətli sözün hansı dilini tapıb desəydim, yenə onu mən sizin üçün arz etməyə gəldim. Bir ziyalı kimi, ən əsas da bir insan kimi, bu yumuşaq qəlbini sizin insanların bütün xisləti, qabiliyyəti, bütün cəhətləri gözündən oxuyur. Sizin gözlə baxanda sizin qəlbiniz gözünüzdən oxuyur. Mən bayaqdan diqqət edirəm orada. Daxilən sizin keçirdiyiniz o həyəcanı, mən onları sizin gözünüzdən duyuram. Elə bir sizin həyatınızı, sizin qəlbinizi mən də yaşayıram. O qədər tərbiyyəsindən şəhət gəlir. Yox, bu hissiyatı kimin yubileyi keçsə, həmin mənim, o adamda ki hiss eləyəmdir. Bu yaxınlarda mənim də yubileyim keçir, sağ olsun, burada əyləşimdən çox da iştirak edir orada. İştirak eləməyənlər də mənimlə incinməsinlər. Mənim də 50 illik qismət olub, 50 illik yubileyim keçirir. Mən o həyəcanları yaşamışam. Həqiqətən də burada hamımız, kim arzulamaz ki, çünki möhtərəm prezidentə sual verilir, üniversitədən biri deyir ki, ən çox nəyi sevirsiniz? Bir həyatı, yaşamağı. İnsanların hamısı yaşamağı çox sevir. Allah Taalanın qismətindən də belə olub ki, mənim müəllimlərim, mənə dərs deyənlərin, dərs deyiblə mənə insan həyatını xilaskarı kimi əlimdən gələn qabiliyyətim nəyə çatırsa, şübhəsiz yaradan nə qabiliyyət verirsə, mən insandan can sağlıqını qarşıram, əmrəmin. Ancaq bu, o mənada mən deyirəm ki, yəni bir var, mən bir haşiyyə çıxıb deyəcəyim, Atatürk'ün bir sözünü burada xatırlamaq istəyirəm. Atatürk deyir ki, bir var, ətdən, sümükdən ibarət olan müvəqqəti Atatürk. Bir də var ki, ikinci Atatürk, onu mən deyə ifadə edə bilmərəm. O mən deyil, bizik, biz topluluq. Yəni ziyalılar, mənim arzularımı, xalqın istəyini həyata keçirə bilən insanlar toplusun, hamısı Atatürk. Həmin müəllim, siz qəlbdə insanlar, bir var siz, Həmid müəllim, bir də var ki sizin qəlbiniz, o ürəkdə olan duyğularınız, o duyğuda olan nə qədər Azərbaycanda, o 7 milyonun içərisində nə qədər insan varsa olan tam Həmid müəllimdir. Sizin qəlbinizi duyan, sizi daxilən, hiss eləyən, boğazdan yuxarı yox, ürəkdən deyilən o ifadələr, o hissiyatlar hamısı Həmid müəllim sayılır. Həmid müəllim, yubileyimdə mənə belə bir söz dedilər. Mən istəyirəm o sözü burada təkrar edeyim. Ki, mən ayrı mənə demirəm, mən ümumiyyətlə həkim etikasında belədir ki, xəstəyə ilə demirəm, Allah şükür, biz hamı sağlamdır. Telon məqbul edir bu sözü. Dedilər ki, yerədən atmaz atdılar, dedilər ki, Azim Kazımov o yubileyə keçirdilər, rəhmətliyə. Bir həftədən sonra deyil, öldürür. Mənə dedilər. Dedim, yaxşı, mən də bir həftədən sonra gedərim, ey, yox, razıyam. Sonra Adil Meclisi dedi ki, yaxşı, bir həftədə mən artırdım. Dedim, yaxşı, iki həftədir, yenə cəhənnəm. Telman müəllim dedi ki, Əşrəf, sənə heç də olmaz. Sən bizə maşın qazasından özünü gözləyir. Çünki sənin ürəyindən nə var, hamısını deyirsən boşaldırsa,
Ta sende öyle bir daxilinde bir şey kalmıyor ki sen bir xəstəlikdən tapırsan izlən. Bir avariyadan zadır gözüm, senin anlamın da oradaydı. Yani bu söhbəti mən niyə belə gətirirəm? Mən orada çıxışımda dedim ki, mən həyatımda yaşadığım illəri 50 il yox, bəlkə bir 5 il yaşamış olaram. Çünki həyatın o mənalı anlarını qiymətləndirsən ki, insan neçə il ömür yaşayıb? O mənalı anları insan həyatı, insan deyilən ifadədə olan insan üçün o mənalı yaşayır. Yoxsa qeyri canlı üçün ola bilsin ki, bəlkə qarğa 300 il yaşayır. Nə mənası var 300 il yaşamağın? 3 il yaşayan insan ama mənalı yaşaya bilər. Yəni bu sözünün məntiqi mənasını mən istəyirəm öz Siz hər gəzi özünüz verdiniz də, mənə can sağlıqlar, onlar qiymətini alır. Sağ ol, teşəkkür edin. Mədəniyyət üstü yaradılması, sevgi kürəsindədir. Qızlar xanım, bizim hamımız üçün çox əziz olan Həmid müəllim. Doğrudan da bu gün mənim üçün danışmaq çox çətindir. Çətindir ona görə ki, sənət adamı haqqında, yaradıcı adam haqqında danışmaq, bəlkə də mədəniyyətçi olduğum üçün mənə çətindir. Amma mən bu 40 il ürəyimdə gəzdirdiyim bir arzunu bugün burada aşkarlamaq istəyirəm. İstəyirəm, Həmid müəllim, siz də biləsiniz ki, bizim hamımız yerdə oturanlar da, siz də institut illərində, orta məktəb illərində xatirə kitabı yazardıq bir-birimizə. Və xatirə kitabının ilk cümlələri belə olardı ki, xoşbəxtliyi nədə görürsən? Sən xoşbəxtsənmi? Xoşbəxtlik necə olar? Bu suallardan müraciət olunardı bizə gənclik dövründə. Sonradan bu yaş ötür, zaman keçir və mən özüm belə bir qərara gəldim ki, xoşbəxt o adamlardır ki, həyatda izi olsun. Xoşbəxt o adamlardır ki, təhsil öz ömrünün yox, yaşadığı ömürdən hamıya, eyni miqdarda, eyni bərabərdə pay düşdür. Və mən universitetdə oxuduğum illərdə Müsrət Kəsəmanlı ilə görüş keçiriləndə onun belə bir misrası indi yadıma düşdü və elə bir o misra ilə sizin üçün deyilibdir ki, bir ömrün möhnətini daşımağa nə var ki, ürəyində ağlayıb, gülməyi bacarmasan, hamının əvəzində yaşamağa nə var ki, hamının əvəzində ölməyi bacarmasan. Həmid müəllim, sizin yaradıcılığınız, sizin keçdiyiniz həyat yolu doğrudan da təsvir özünüz üçün yox, bütün Azərbaycan üçün, bütün bizim hamımız üçün bir örnəkdir. Və mən yerdə əyləşəndə, əlbəttə bu yaradıcılıq gecəsidir, fikirləşdim ki, sizə belə bir suala müraciət edeyim ki, Həmid müəllim, siz xoşbəxtsinizmi? Sonradan bu fikrimdən də yan keçdim, ona görə yan keçdim ki, dedim, Həmid müəllim deyəcək ki, indi Azərbaycanda xoşbəxt adam ola bilməz, biz xoşbəxtik, qismən xoşbəxtik. Ona görə xoşbəxt ola bilməz ki, bizim qaçqınlarımız, bizim köçkünlərimiz, bizim dilbər güşəmiz olan Qarabağımız düşmən əlindədir və ona görə də oğlum, mən xoşbəxt deyiləm. Cavabını sizdən alacaqdım, ona görə də bu sualı sizə vermədim. Həmid müəllim, mən bütün mədəniyyətçilər adından arzu edirəm ki, bizim o qaçqınlarımız, bizim o köçkünlərimiz, dilbər güşələrimizə qarşı. Və sizlə biz yaradıcılıq gecəsi keçirəndə və mən bu sualı sizə verəndə ki, Həmid müəllim, siz xoşbəxtsiniz. Təbii ki, orada belə bir cavab alacağım ki, bəli, oğlum, mən indi xoşbəxtəm. Thank you.
Bir de hediyesi var. Kabul edeyim. Sizin ne sorun? Ben hediye alışmamışam. Ben alışmamışam. Hediye hediye. Sağ ol. Hörmətli ziyalılar, görüşdür. Bu gün mən sözün əsl mənasında sevinç bayram içindəyəm. Ona görə ki, hamımızın gözəl tanıdığımız nəzif və gözəl insan əsl ziyalı müəllimin 60 illiyini qeyd etməklə biz ürəkdən gələn, yəni heç kimin cümləsini, nə sadə, nə mürəkkəb cümləsini əzbərləmədən ürəkdən gələn sözümüzü Həmid müəllimə deyirik. Ona görə də mən birinci növbədə səmimi qəlbən sizin hamınıza öz minnətdarlığımı bildirirəm ki, vaxtınızı aldıq, bu gün gözəl bir nəcib insanın yubiley gününə toplaşmışıq. Ona görə də icazə verin, mən də bütün təhsil işçiləri adından, pedagoji kollektivi adından, rayon icra hakimiyyətinin başçısı Telman Xudaverdiyev cənablar adından, rayonumuzun bütün ictimaiyyəti ziyalılar adından bir daha Həmid müəllimi təbrik edim və ona kiçik hədiyəmizi təqdim edim. Sağ olun. Bu da ikinci əvrim. Sağ olun, bir daha sağ olun. Əziz və hörmətli müəllimlər, doğma şagirdlərimiz, Zulfa sakinləri. Doğrusu, mən heç zaman belə həyəcan keçirməmişdim. Çox belə adamı o şirin sözlərindən utandırırsınız. Bu qədər tərif heç yerdə, heç zaman mən eşitməmişim, üzüm varma. Ona görə həqiqi mənada mən utanıram bu sözlərə görə. Çalışaram ki, həyatda qalan ömrümün nə qalıbsa, o dediyi sözlərə layiq olan, xalqıma haradasa gərək olan, xalqıma ömrümün qalan hissəsini böyük prezidentimiz, dahi sərkərdəmiz, dahi siyasətçimiz Heydər Əliyev dediyi kimi, elə onun övladı kimi qalan ömrümüzü xalqımıza sərf edəcək. Mən bir daha rayon rəhbərlərinə, Telman müəllimə, şəxsən sizə vaxtınızı itirdiyinizə görə çox təşəkkür edirəm. Hamınıza minnətdarlığımı bildirirəm. Doğrudan da bu son zamanlar rayonlarda da, məktəblərdə də, kəndlərdə də çox gözəl bir ənənə yaranıbdır ki, mən onu özümə görə demirəm. Sadəcə olaraq insanlara öz sağlığında bir şirin söz heç olmasa deməyə başlanmaq. Bu da heç şübhəsiz ki, prezidentimizin siyasəti ilə, onların insanlara qayğısı ilə, yazıçılara, şairlərə, müəllimlərə, aktyorlara, digər elm işçilərinə, hamısına qayğısının bariz nəticəsidir ki, bu siyasət yerlərdə də, müxtar respublikamızda da çox yüksək səviyyədə keçirilir. Son illərdə özünüz şahid olmuşsunuz. Aktyorlarımızın keçirilən yübileyini, müğənnilərimizin keçirilən yübileyini. Hətta Bakıda və xidmət göstərən, səhnəmizdə öz istedadını nümayiş etdirən adamların da Naxçıvanda belə yübileylərin keçirilməsi çox gözəl ənənə var. Və son 3-4 ay ərzində bir neçə müəllimin dar çərçivədə də olsa, rayon daxilində də olsa
yubileyler keçirilibdir ve bu yubileyler artık planlı şekilde devam edilir. Mən minnettarım ki, bu yubileylerin birincisi mənə kismet oldu ve təkidle mən ömrümdə bu təmənnədə olmamışam ama Ələkbər müəllim təşəkkür edirəm ona ki, o məni məcburlədi ki, yox, sizin xidmətləriniz var, mən gəlmişəm bura və bu sizin yubileyinizi biz qeyd eləməliyik. Bir müəllim kimi heç yerdə də olmasa Muxtar Respublikamızda siz bir müəllim kimi yubileyinizi qeyd etməliyik, yaradıcı müəllim kimi. Mən Muxtar Respublika rəhbərliyinə, nazirimizə, Cuba rəhbərliyinə, bütün müəllimlərimizə, qardaş Hüseyin Əlməlim sizə, burada dostlarım var, mənim əksəriyyət Cuba müəllimlər, hamısı əksəriyyətinə mən ünsiyyətdəyəm, ya da xoş ünsiyyətdəyəm, heç birini tapa bilmirəm Cubadan gələn tanıdığım müəllimlərin, biri ilə arasında mənim qeyri-adi bir söhbətimiz olardı. Həmişə məhəbbətlə, həmişə gülərüzlü bir-birimizi qarşılamışıq, sevmişik. Hamınıza təşəkkür edirəm, zəhmət çəkmişsiniz, gəlmişsiniz. Və bu şirin sözlərinizə görə də çox sağ olun, qardaşım. Sağ olun. Mən bu yubileydə ilk şiirimi, əlbəttə ki, bu mənim ürəyimdən gələn şiirdir. Mən hələ biz, əşəm mərin, həşim qəşək bilir. Biz hələ dirçəliş gününü bugün qeyd elədiniz burada. Biz o ilk Qarabağ hadisələrinə görə meydanlara toplaşanda, meydanlarda çıxışla eləyəndə o zaman yazdığım şey əllərdə gəzirdi. Ya Rəbbim, bir qədər ağır ver bizə, ağırla yanaşı oğul ver bizə. Elə bir oğul ki, duhası qüdrət, elə bir oğul ki, canında qeyrət, xalqı öz ardınca apara bilsin, xalqı bu bəladan qurtara bilsin. Uymasın rüşvətə, pula, vara o, uymasın müftəxur şüarlara o, yollar ayrıcında yol seçə bilsin, xalqını bu bəladan qurtara bilsin. Deyə şeir, uzun bir şeir yazmışdım və bu şeir Bakıya qədər gedib çıxmışdı, o zaman deməli yadızdadır. Sonra ikinci bir müraciətdə Heydər Əliyevin, çox xoşbəxtəm ki, o müəllimlər adından yadızdadır, bilmirəm, sesiyada Heydər Əliyev oturmuşdu, bizim möhtəşəm, möhtərəm prezidentimiz oturmuşdu və mən Müəllimlər Birliyi adından o zaman təzə yaratmışdım mən Müəllimlər Birliyi. Və qışın soyuğunda 29 dekabrda bütün Cufadan da, Şapuzdan da, Ordubaddan da avtobus tutub gəlmişdi, biz konferans keçirdik, Müəllimlər Birliyi yaratdıq. O Müəllimlər Birliyi müraciətin qəbul elədik 95-ci ildə yadındadır ki, təzə prezident seçkiləri keçirdik. Və müraciət qəbul elədik ki, Heydər Əliyevə məhz prezident seçkiləri lazımdır. Xalqı bu bəladan yalnız o qurtara bilər. Mən indi fəxr edirəm ki, o Müəllimlər Birliyində qəbul elədiyimiz müraciət məndə qalır. Və ilk dəfə Heydər Əliyevin, böyük prezidentimizin xilaskarlığını mən şükür edirəm ki, bizim müəllimlər gördü, bizim müəllimlər haray saldı, bizim müəllimlər müraciət elədi xalqımıza və bu tribunadan deyildi. İndiki prezidentimiz, böyük prezidentimiz də bunu sözləri o zaman eşitdi. Bax, buna görə də mən fəxr edirəm ki, hər zaman, hər yerdə ədaləti xalqımızın oğullarını müdafiə edən ilk növbədə müəllimlər olurdu. Bayaq şeirdə dediyi kimi, doğrudan da o haqqını hamıdan az pay alsa da, quru çörəyə möhtəc olsa da, aclığını danıb, aclığını üzə bir üzə verməyib, amma xalqımızı müdafiə edib, xalqımızın gələcəyini təbliğ edib, övladlarımıza tərbiyə veribdir, övladlarımızı vətənpərvəri ruhunda tərbiyə edibdir. Mən bütün bir müəllim kimi, bütün müəllimlər qarşısında baş əyirəm. Həqiqi mənada başlayıram. Müəllimdən böyük heç nə yoxdur və mən nə yaradıcılığımı, nə dramaturgluğumu, nə alimliyimi, nə jurnalist kimi publisist yazılarımı, heç birini yüksək tutmuram. Yalnız müəllimliyimi yüksək tuturam və bu müəllimlə fəxr edirəm. Heç zamanda bir ad almaq təmannası ilə yaşamamışam. Heç zaman, heç bir vərəqə bir tərifnaməm də yoxdur. Bir vərəq tərifnaməm də yoxdur. Heç istəməmişim. Amma çalışmışam ki, xalqıma gərəkli olum. Haradasa indi-indi mənə deyirlər ki, müəllim yoldaşların yubileylərində deyirlər ki, nəsə müəyyən iş görə bilmişəm. Əgər görə bilmişəmsə, özümü çox xoşbəxt hiss edirəm. Özümü çox
xoşbəxtdir. Ona görə mən ilk şeirimi böyük prezidentimizə həsr eləmişəm. Bir neçə seriyadan belə şeirlərim var mənim. Onlardan birini oxumaq istəyirəm. Mənliyinə, siqlətinə Şah İsmail fəhrət ruhu çökməsəydi, bu millətin namusunu, qeyrətini sən onlar tək çəkməsəydin, vətəninə xilaskar tək, fədai tək gəlməsəydin, kim çəkərdi Azərbaycan böyülüyüdə ağır dərdi, odlar yurdu od içində, qan içində inildərdi, tikələnib, parçalanıb, xanlıqlara, bəyliklərə bölünərdi, Azərbaycan adlı dövlət xəridədən bir dəfəli silinərdi, şükr edirik bu torpaqda Heydər adlı bir ər vardı. Min şükür ki, bu oğulda antey kimi yerə bağlı, yurda bağlı, tükənməyən hünər var. Gəlişi ilə ilan verdi, ümid verdi o ər bizə. Gəlişi ilə işıq gəldi, gözümüzə taqət gəldi bizimizə. Heç şübhətsiz qaytaracaq yad əllərdən torpağımı, Qarabağ tək şöhrətimi, tanıdacaq yer üzünə, ölkələrə mənliyimi, millətimi. Mən burada xoşbəxtsin, mənə sual verəcəkdi mənim əzizim, dostum. Mən ona cavab olaraq bir şeir oxumaq istəyirəm. Belə o xoşbəxtliyi təxminən o, mənim ürəyimdən gələn səda ilə izah elədi. Mənim qardaşım. O ürəyimi indi şeirlə ifadə edirəm. Necə ki, Qarabağ azad deyil, heç birimiz xoşbəxt deyil. Sizin sözlərinizi təsdiq edir. Necə ki, Şuşamız qayıtmıyır, bizim başımız dikdədir. Necə ki, Laçın qayıtmıyır, bizim Laçınlığımız ola bilməz. Dik başlığımız ola bilməz, anlı açıqlığımız ola bilməz. Biz bu ləkəni üstümüzdən silməliyiz. Nəyin bahasına olsun, çox şükür sakitliklə, çox mürəkkəb siyasətlər yolu ilə, çox belə qıl körpüdən keçə-keçə Heydər bizi arxasız aparır o qələbəyə doğru, Heydər Əliyev, bizim prezidentimiz. Mən də yana-yana bir şeir yazmışam. Çoxdanın şeiridir, ancaq indi sizə oxuyacaq. Babam, atam, qaldır yerdən başını, At bir yana mərmər sinə daşını, Çırp başıma yazılı baş daşını, Soruş məndən, Qarabağ hardadır? Çırp o daşı parça-parça eləsən, Tüpür bizə, babam qarğış eləsən, Soruş bəlkə cavab tapa biləsən, Laçın adlı onun rahın hardadır? Soruş öyrən, kimlər attı vətəni? Soruş öyrən, kimlər satdı vətəni? Kim xar etdi? Kim alçatdı vətəni, içindəki namət yağı hardadır? Atam, babam, alışır mı de qəbrim? Bu qeyrətlə barışır mı de qəbrim? Xocalıdan danışır mı de qəbrim? Deyirmi ki, Burov dağı hardadır? İsmətimiz əsir düşüb yad ələ. Uru babam, bu dərdə imdad eylə. Ya da götür başımıza kül ələ. İsa adlı. Nur bulağım hardadır? Bir-bir tapıb məzarlığa yığ bizi, tut əlinlə diri-diri boğ bizi, öz yerinə, tərsəsinə sox bizi, geçər bəzər, qızıl dağım hardadır? Rəhm eyləmə, ürəyimi oy çıxar, of demədən dik dərimi soy çıxar, caynağınla gözlərimi oy çıxar, qoy görməyim o torpağım hardadır? Satqınları qıyma-qıyma eləsən, Bu qisası qoyma qala beləsən, hayla misri qılınçları eləsən, ver ərlərə, ərlərə yayın, oxun hardadır. De ki, millət, alınarçıq gəlməsən, de ki, xalqın bu ləkəyə dözməsən, tonlər edib arsız-arsız süzməsən, həyə ilə şuşan axı hardadır. Bu nə dizdi, erməniyə qatlandı, ismətimiz ləkələndi, tatlandı, Bu qan, qanla yuyulmalı bir qandır. Nə durmuşsan, bax, yarağın hardadır. Babam, atam, qaldır yerdən başını, aç bir yana mərmər sinə daşını, çırp başıma yazılı baş daşını, soruş məndən, Qarabağ hardadır. Allah
bir de ben öz hissime olarak lirik bir şey okumak istedim size. Baktığınızı anlıyorum size. Kanatlarım beni çağırır. Kanatlarım yorularak kara düşsen, kar içinde çırpınarak tara düşsen, sen saadet yollarında kara düşsen, dara düşsen, beni çağır. Beni çağır o yorulmuş kanadına kuvvet olun, dayak olun. Beni çağır sualların fırtınalı deryasında, inamsızlık, ümitsizlik dünyasında, çaşkalanda, çırpınanda, sana ümit, ışık olun, mayak olun. Beni çağır sevincine keşiş seçim, ayıp olun, dayak olun. Lay lay deyin körpene de, öz sesimle, isindirin beşiğini, avuşumla, nefesimle. Gözlerinde nem görünse, gam oynasa, hiç sıkılma beni çağır, mehe dönün. Yanağında nahak sözden, dert nezerden alov yansa, hiç kısılma, beni çağır, şehe dönün. Harda olsan, harda kalsan, yer yurdunu küleşlerden haber alan, bir sümrük kuşu kimi, leleğini yandıran tez, bir yanında hazır olman, teyda Allah. Bir tane de ürəyinizdən olan bir şey okuyacağım. Müasiriyat. Müasir xeyriyyətçilərə məktub. Kimisi ürəyini toxusa, mən üzr istəyirəm. Salam qardaş. Günən səndən məktub aldım. Çox şad oldum. Bircə işə məlumat qaldım. Yazırsan ki, saray kimi ev almışsan, qarşısında cənnət kimi bağ satmışsan. Keyfin sazdır, varlanmışsan, karlanmışsan. Mübarəkdir. Sağlığına qismət olsun. Öz qızına, öz oğluna qismət olsun. Yazırsan ki, köhnə evi bir dəfəli sökəcəksin. Yerində də Allah evi dikəcəksin. Yazırsan ki, hamı sənə xeyriyyəçi hacı deyir. Bir bax səni saymayanlar, məclisinə qoymayanlar, indi sənə ehtiramla yer göstərir, oynayır. Heç şübhəsiz inanıram, olar bunlar. Ancaq elli, inciməsən, sənə kiçik bir təvəqqəm, tövsiyəm var. Niyə axı yazmırsan ki, hardan gəlir, hardan çıxır, sənə bu var, sənə bu kar. Yoxsa sənin o rəhmətlik hacı kimi fontan vuran mədənlərin neft quyun var? Yoxsa sənə atabəylər, cəlayələr xəzinəsindən pay qalır? Bəlkə dədən yer belləyib tut pəkəndə küp tapıb. Dünənə dəş yazıq kişi eşmi eşib ot çəkirdi. Dünənə dəş böyükü cırıq yaxalığı tamam kirdi. Necə oldu birdən-birə sən varlandın, sən karlandın, üstəlik də hacı kimi xeyriyyəçi oldu adım. İnsaf elə eşit qardaş, yalvarıram sənə soydaş, pulun varsa sən o pula aflar boyu ağac əkdir, yollar boyu tincilər tinc. Kəndinizə bol su çəkdir, məktəb, baxca, dəyirman iç. Bir yetimə sahibsizə sən dayaqdır, parpaltar al. Çaylar üstdən geniş, möhkəm körpülər sal. Nə edirsən elə qardaş, var ilə kömək elə, elə qardaş, elmə qardaş. Bax, bu olar xeyirxaqlıq, xalqa xidmət. Bax, bu işə hamı deyər, atan rəhmət, anan rəhmət, ancaq sənə yalvarıram. Heç bir zaman o hacı ilə öz adını qoşa çəkmə. Haram pula, haram bara, heç bir vədə Allah evi məscid deyil. Deməli, sərbəst şeirlə, mənsus şeir formasında, deməli, şeirləri okudum. Bir də sabiranə bir şeir okumak istəyirəm sizə. Düz bura yeri dəyər, amma gəl okuyun da. Qaynananın monologu. Qaynanası olanlara aiddir, burada. Gəlinin ağzı nədir? Çağıranda can demir.
azacıq nasazlasan, o mənə qurban deməyər. Hamıdan əvvəl durub xoruza oyan deməyər. Deməsə, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Gəlinin işləməkdən gərək beli yağır olar. Gecə gündüz çalışa yüz palanı ağır olar. Yetin tək boynu bükük quzu kimi fağır olar. Olmasa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. O gərək həyat baca tövrəyə zibilə baxar. Qolunu çirmərəyə inək camış dava sarar. Çöllərdən ot gətirək, kərmə keçər, təzə yığar. Yığmasa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Gəlin haqqı nədir uşağa bir şirin atar. Nə bilim, grip olar xəstələnə, bir gün yatar. O gərək üst rayonu özü açar, özü yapar. Yapmasa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Gəlinlər dili qısa, baş aşağı, lal olmaq. Söyülüb döyülsə də dinməməli, mal olmaq. Gözəl ürkülsə də başında heç şal olmaq. Olmasa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm. Gəlin haqqı nədir, burnunu hər yerə soxar. Oturub fransızasız videolara filmə baxar. Deyilən madmazel də şəhərə bazara çıxar. Çıxarsa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Keçin bir də. Döydükcə oğlum onu dərimin altı pi yığır. Vay ana bağırdıqca ürəyimdən tikan çıxır. Öz-özümə deyirəm, hə necəsən, çığırıb bağırmasa, döydürərəm toxmağına, oğlunu odladaram bir qiqacıb baxmaqla. Gəlinin haqqı nədir, gedən məndən dad eləyər. Mənim əzizlərimə bırın-tırın zad eləyər. O gərək gələnləri öpə quca şad eləyər. Etməsə, odladaram oğlunu bir baxmaqla, vallahi kütə kimi döydürərəm toxmaqla. Məhlədə hamı bilir, mən rəhmdar qaynanayam. İçimdən odlananam, içərimdən qaynayanam. Oğlunun mənə qarşı məhəbbətin sınanayam. Anayam, odladaram oğlunu bir baxmaqla, gəlini kütə kimi döydürərəm toxmaqla. Xınamı keçirmənəm. Gözümə sürmə alaram, gəlinə tənzif yaylıq, özümə tirmə alaram. Yalvarsa ona bilsin, özümə sərmə alaram. Almasam, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Gəlinin haqqı nədir, at oynada sağa sola, ailədə oda dönə, qaynanadan yaman ola. Gedə anası gilə, icazəsiz orada qala. Qalarsa, odladaram oğlunu bir baxmağına, vallahi kütə kimi döydürərəm toxmağına. Bir mələ gəlin bilsin, mən diz çökməz bir anayam. Əlimdən dıqqa gəldi, öldü getdi öz qaynamam. Qoymanam oğlum ona neyir sənə, yox qoymanam. Hələ mən ölməmişəm, oğluma hakim anayam, gəlinin qənimiyəm, qaynamayam. Bu da gömür işçisi yoktu ki. Var, Yüləyimi yaşmışam, əyqi qalmır. Ona həsr edirəm, qadır sənə. Qardaş, polis ən qıfılbənd könüllərin ərk etdiyi qərb sirdaş olsun gələk. Öz fədəkər xidməti ilə bu ellərin ən müqəddəs vətəndaşı olsun gələk. Hər hədəfə bir daş kimi atılmasın. Məmliyinə haram maya qatılmasın. Tamahına, kör nəfsinə satılmasın. Mənəviyyət ümidaşı olsun gələk. Hər şəfəqdən qamaşmasın şahın gözü, tez sönməsin ürəyinin odu, közü. Şair kimi yanar qalbi, açıq sözü, təmiz əli, ayıq başı olsun gələk. Büdrəyəndə dayaq duran o dayağın, qərq olana mayaq olan o mayağın,
oyaqlardan oyaq olan o oyağın arzulu tərs məsləkdaşı olsun gələcək. Sağ olun. Can sağ olun. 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 Sağ olun